Tibb sahəsinin hər bir saniyəsi böyük pullar hesabına tikilib. Hər il bütün dünya alimlərinin iştirak etdiyi elmi konferans və simpoziumlar keçirilir. Dövlətlər səhiyyəsinin inkişafı üçün milyonlarla dollar məbləğində vəsait ayırır. Ağır xərçəng xəstəliklərinin müalicəsi üçün yüzlərlə xeyriyyə təşkilatları da mövcuddur. Hər il yüzlərlə sınaqlardan keçən yeni tibb preparatlar satışa buraxılır. Bütün bunların arxasında bir həqiqət dayanır. Əgər xəstəliklərin dəqiq müalicəsi tapılsa, nəticədə tibb sahəsində çalışan insanların çoxu işini itirəcək. Həkimlərin təklif etdiyi dərman vasitələrinin çoxu səhhətin müvəqqəti yaxşılaşdırılması üçün nəzərdə tutulub. Ağır xəstəliklərlə qarşı mübarizədə təsirli və etibarlı təbii vasitə isə yoxdur. Ola bilsin ki, onlar nə vaxtsa yaranacaq, amma hazırda onlar mövcud deyil. Çoxları elə düşünür ki, təbii vasitələr ciddi xəstəliklərin müalicəsi üçün çox zəifdir. Ot çayları ilə soyuq dəyməni yaxşılaşdırmaq olar. Onkoloji xəstəlikləri sağaltmaq qeyri-mümkündür. Lakin düşünüldüyü kimi deyil. Təbiət insana sağlam yaşamaq və uzun ömürlü olmaq üçün bütün nemətləri bəxş edib. Əgər insan öz qayğısına qalsa, faydalı məhsullarla qidalansa, onda qocalana qədər gümrah yaşaya bilər. Ərik, cavalı, şaftalı çəyirdəyi, eləcə də alma tumunun faydaları çoxdan məlumdur. Bəzi iddialara görə bu meyvələrin tumlarında boya turşusu və onun birləşmələri, siyanitlər olduğu üçün zərərlidir. Bəli, tumların tərkibində siyanit həqiqətən var. Məhz siyanidə görə onlar acı dad verir. Amma o, amigdalin adlanan maddələrlə bağlı şəkildə olur və onların tərkibində daxildir. Publika.az alma tumunun faydaları haqqında maraqlı faktları təqdim edir. Amigdalini şərti olaraq 4 yerə bölmək olar. Bu, əslində siyanit, benzaldehid və 2 qlukoza molekuludur. İlk 2 maddələr şübhəsiz ki, zəhərlidir. Amma sağlam orqanizmda onlar sağlam toxumalara parçalanmırlar. Onlar orqanizmindən sidiklə birlikdə xaric olur. Əvəzində xərçəng toxumalarında bu tərkib siyanit və benzaldehid dağılır. Nəticədə zədələnmiş toxumalar bu maddələrin zəhərli təsirinə məruz qalır. Bəd xassəli hüceyrələr ölür və şiş içərdən dağılır. Fantastik səslənir, amma bununla belə bu halda qlukoza tələ qurur. Xərçəng toxumaları fermentli qlukozanın hesabına qidalanırlar. Fermentasiya prosesi beta-qlukoza fermentinin təsiri altında keçirilir. Beta-qlukoza zəhərləyici hüceyrələrə maddələr buraxaraq faktiki olaraq amigdalını açır. Beləliklə, daxili kimyəvi üsulla müalicə tamamilə təbii şəkildə həyata keçir. Amigdalinin üstünlükləri danılmazdır. Onlar sağlam hüceyrələrə ziyan vurmur. Eyni zamanda bədxassəli hüceyrələri məhv edir, bununla da orqanizmi təmizləyir. Bəs niyə dərman şirkətləri amigdalinin faydalarını gizlədir? Yuxarıda dediyimiz kimi, dərman şirkətləri ən çox qazanan sahələr olduğu üçün bu faktla açıqlamaq istəmir. İnsan sağ olana qədər ən qeyri-real imkanlardan yapışır. Sağalmaq üçün bahalı kapsullar və həblər udmağa, ən ağlasığmaz müalicə kursları keçməyə razı olur. Yeri gəlmişkən onu da qeyd edək ki, amigdalini hələ 1952-ci ildə aşkar ediblər. Onda bu maddənin kapsulunu, sonra isə toz halında olan formasını laborator testlərdən keçiriblər. Amigdalinin digər adı isə Leiter və B17-dir. Preparatın yaradıcısı Ernst Krieb araşdırması nəticəsində müəyyən edib ki, onun xassələri B vitaminləri qrupu ilə çox oxşardır. Həmin vaxt cəmi 16 B vitamini məlum idi. Odur ki, amigdalin 17-ci sıra nömrəsi altında qərarlaşıb. Heyvanlar üzərində standart laboratoriya yoxlamaları ilə yanaşı, Ernst ictimaiyyəti inandırmaq üçün bu vitamini öz üzərində də sınaqdan keçirib. 1971-ci ildə Sloan Kettering elmin üstündə aparılan testlərdən sonra Leatril preparatına qadağa qoydular. İndi isə vitaminlə müalicə üsulu qadağan olunmayıb. O, Meksikada istehsal olunur.